Qapını daldan bağladı ki, mən çıxa bilmirəm bayıb. Bala, buranı təmiz yandırır, buna da. Spiska ilə. Deyə, bu yan, setka təmiz yanıb, təzə setka takmışam ona. Narkotik və içki alüləşisi olan ərzoraçılığı, səksəki içində keçən ömür Gülnarəni əldən salıb. Hər eşitdiyi səsə diksinib, çəkilişi bir neçə dəfə yarımçıq saxlayır. İllərdə ərindən gördüyü fiziki və psixoloji şiddətdən danışarkən Gülnarə üzündəki xəsarət izlərini, qorxularını gizlətməyə çalışır. 2 il gəlir, yəni müraciət eləmişəm icra hakimiyyətinə, dəfələrlə. Ki bu insan içir, heç olmasa məni narahat eləməsin. Xeyri yoxdur, mühafizə orada elə verildi mənə, heç bir mümkün olmadı. Yenə də eyni hərəkətdə içir, gəlir, narkotik qəbul edir, döyür, qapını evi yandırır, pəncərəni yandırır, çölə qovur. Mən ki, çox travma olaram, çox dərd edəcəm. Günlərə deyir, dəfələrlə polisə, 102 xidməti və Sumqayıt şəhər icra hakimiyyətinə müraciət etsə də heç bir faydası olmayıb. Qısa müddətli, daha sonra uzun müddətli mühafizə orderi təyin edilib. Lakin deyir, bu da işləy olmayıb. Məhkəmə dedi, polis dedi, polis dedi məhkəmə. Helə-helə, oğlan incitdi dəfələrlə, 102 polis. O da heç bir təsir olmadı. O qədər çırpıb ki, göğərti gedib şişlər qalıb. Məsələ ilə bağlı Sumqayıt Şəhər İcra Hakimiyyətinə müraciət etdik. İcra Hakimiyyətinin mətbuat katibi Eyvaz Qocayev sorğumuza yazılı olaraq belə cavab verdi. Mühafizə orderi zorakılığın törədilməsi ilə bağlı müvafiq sübutlar və əsaslar olduqda verilir. İcra Hakimiyyətindəki mövcud komissiya tərəfindən, zorakılığa məruz qalmış şəxs tərəfindən təqdim olunmuş sübutlar və əsaslara uyğun olaraq şikayətə baxılır. Əgər komissiya məqsədə uyğun hesab edirsə, qısa müddətli mühafizə orderi verilir. Vətəndaş Gülnarə Sultanovaya müraciəti əsasında qısa müddətli mühafizə orderi verilib. Mühafizə orderi verildikdən sonra polis və icra idarəsinə müvafiq məlumat verilmiş və məktub ünvanlanmışdır. Bəs mühafizə orderi qoruyur mu? Qısa müddətli mühafizə orderi icra hakimiyyət orqanları tərəfindən 30 günlük müddətinə dək verilir. Qısa müddətli mühafizə orderinin vaxtı bitdikdə zərər çəkmiş şəxs uzun müddətli mühafizə orderinin verilməsi ilə əlaqədar məhkəməyə müraciət edir. Lakin bu mexanizmdə işlək vəziyyətdə deyil. Azərbaycanda hüquqşünas Səməd Rəhimli deyir ki, qanunlara görə mühafizə orderinin icrasına ərazi polis orqanları cavabdeh olsa da, mühafizə orderinin icra mexanizmi dəqiqləşdirilməyib. Konkret göstərilmir ki, hansı vəzifəli şəxs buna məsuliyyət daşıyır. Vəzifəli şəxs orderin icrası üçün konkret nələr etməlidir? Həmin vəzifəli şəxsin mühafizə orderi ilə bağlı atacağı addımların çərçivəsi dəqiqləşdirilməyib. İnzibati xətalar məcəlləsində məişət zorakılığına bağlı qanunun pozulmasına görə, yəni mühafizə orderinin icra olunmamasına görə polis orqanlarının vəzifəli şəxslərinin hər hansı məsuliyyəti nəzərdə tutulmayıbdır. Bu isə onun nəticələnir ki, ortada müəyyən bir məsuliyyətsizlik yaranır mühafizə orderlərinin icrasından bağlı. Balaca, yarqaranlıq evdə bəzən bişirməyə bir şey olmur. Əvvəllər məsciddən verilən nəzir niyazla dolanırmışlar. Hər yeni gün Gülnarə üçün əsl cəhənnəmə çevrilir. Bilmir uşaqlarını doyursun, yoxsa ərindən gizlənsin. Deyir, əri tez-tez həm onu, həm də az yaşlı uşaqları döyüb eşiyə qovub. Dəfələrlə küçələrdə, parklarda iki uşaqla ac yalavac gecələməli olublar. İki dəfə narkoz dispanser deyəsən, dəfələrlə polislər gəlib bunu gecələn, piyan görür, aparıblar buradan, dəfələrlə. Onlar da qayıdı təzər oğlan gəlib bura, deyiblər məhkəməyə, biz tuta bilməliyik. 102 də məlumat vermişəm, qız deyib ərimin xasiyyəti odur. Yəni ki, odur da, yəni yola ver geçsin. O balaca uşağı döyür, mənim gözümün qabağında, anayam, ürəyim dözmür. Səməd Rəhəmli çıxış yolunu təhlükə ilə üzləşən qadınların məhkəməyə müraciətində görür, amma burada da çətinliklərin olduğunu söylüyür. Ən böyük problemimiz ondan ibarət ki, inzibati məhkəmələr işləri vaxtında araşdırmırlar, yəni müvəqqəti təmin tədbirləri zərərini vaxtında araşdırmırlar. Bundan əlavə ikinci bir məsələ isə odur ki, iddialara da çox gec baxırlar və məhkəmə zorakılığından əziyyət çəkən şəxslərin ən böyük problemi ondan ibarət ki, onlar təbii ki, təbii olaraq təcil olaraq bu cür mühafizəyə ehtiyacları var və inzibati məhkəmələrdə onlar bu məsələlərdə effektiv olaraq dəstək olmur. Həyatı üçün təhlükə yaranan qadınların polis tərəfindən lazımınca qorunmaması haqda iddialar mətbuatda çox yer alıb. Elə bu yaxınlarda iki uşaq anası Sevinç Məhərrəmovanın əri tərəfindən qəddarcasına öldürülməsindən sonra sosial şəbəkələrdə Daxili İşlər Nazirliyi yenə sərt tənqid edildi. Çünki Sevinç Məhərrəmova dəfələrlə polisə müraciət etsə də Xəzər rayonu polis idarəsi heç bir tədbir görməmişdi. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Elşad Hacıyev isə israr edir ki, ölkədə qadınlara qarşı zorakılığın qarşısının alınması üçün yetərincə iş görülür.
Hələ ki Gülnarə zorakılıqdan qorunmaq üçün sığınacağa köçüb, övladları ilə birlikdə psixoloji və hüquqi yardımla təmin olunmasını gözləyir.